yayımı Baksel'in desteğiyle izleyirsiniz. Afvanın ve Baksel şirkətinin dəstəyi, Əlillər Futbolu Federasiyasının təşkilatçılığı ilə Azərbaycan Texniki Universitetinin idman kompleksində eşitmə qüsurlu əlillər arasında keçirilən futsal üzrə payız turniri başa çatıb. Turnirin qalibi Şimşək komandası olub. İkinci yeri Birlik, üçüncü pillərini isə zirvə tutub. Birlik komandasının üzvü Mürşid Hüseynov ən yaxşı qapıcı, zirvə komandasından Güləli Baxşıyev isə ən yaxşı oyunçu adına layiq görülüb. Turnirin ən məhsuldar futbolçusu Şimşək komandasının üzvü Teylman Hüseynov olub. Ha!